Biləcəri, Binəqədi və Şamaxı istiqamətindən paytaxta daxil olmaq istəyənlər növbəti xəbərimiz sizin üçündür. Bir neçə gün sonra Sultəpə dairəsində istifadəyə veriləcək yeni yol qovşaqları ilə paytaxta gələrkən sözgidən dairədə tıxacda qalmayacaqsınız. Ətraflı əməkdaşımız Faiq Kərimoğlu danışacaq, izləyək. Sulutəpədə tıxacların və ləngimələrin aradan qaldırılması üçün tikilən yeni yol qovşağının inşası artıq tamamlanıb. Yeni yol qovşağı iki yol ötürücüsündən ibarətdir ki, onlardan birinin uzunluğu 128, digər isə 69 metrdir. Sulutəpə dairəsində inşa olunan yeni yol qovşağı ərazidə yaranan avtomobil sıxlığının qarşısını almağa hesablanıb. Eni 9 metr olan körpülərdə yolların işarələnməsi artıq yekunlaşmaq üzrədir. Bu yol qovşağı iki yol ötürücüsündən ibarətdir ki, bunların tikintisinə ötən ilin sentyabr ayından start verilmişdi. Ərazidə layihə əsasən yeni müasir işıqlandırma sistemləri qurulub, lazımı olan yerlərdə piyada səkiləri inşa olunub, istinad divarları inşa olunub və bu işlər də tam olaraq artıq yekunlaşıb. Yaxın günlər ərzində inşallah qovşaq istifadəyə veriləcək və bununla da bu ərazidə tıxacların, ləngimələrin aradan qaldırılması hədəflənir. Atyalı, Müşfiqabad və Hökməli qəsəbələrindən üzü paytaxt istiqamətində hərəkət edən maşınlar da Sulutəpə dairəsində tıxacda gözləməyəcək. Yol ötürücüləri istifadəyə verildikdən sonra bu istiqamətdən şəhərə daxil olan sürücülər yolda daha az vaxt sərf edəcək. Sulutəpə dairəsində yeni yol ötürücülərinin istifadəyə verilməsi ilə Biləcəri, Binəqədi və Şamaxı istiqamətindən gələn avtonəqliyyat vasitələri tıxacda gözləmədən şəhərə daxil ola biləcəklər. Bu layihə sırf Bakı-Sumqayıt yolunda yolunun yenidən qurulması və genişləndirilməsi layihəsi çərçivəsində işlənilən bir layihədir. Həmin ərazidə tıxacların aradan qaldırılması üçün müəyyən işlər görüldü və bu layihənin davamı olaraq Sultəpə dairəsində bu qovşağın tikintisi ilə bağlı qərar verildi və artıq qovşaqda son tamamlanma işləri görülür. Növbəti layihələrimiz də var. İnşallah Bakı şəhəri və şəhər ətrafı ərazilərdə bu kimi layihələrin icrası gələcəkdə yenidən hədəflənir. Ərazidə piyadaların da hərəkəti nəzərə alınıb. Belə ki, qovşaq ətrafında yeni piyada səkiləri də vətəndaşların ixtiyarına veriləcək. Bundan başqa, hazırda Sulutəpə və Xocasən dairəsi arasında olan yolların təmiri də davam etdirilir.